Azərbaycanın rayonlarında sentyabrın 10-dan 12-sinə dək ölkə ərazisində qeyri-sabit hava şəraitinin davam edəcəyi fasilələrlə leysan xarakterli yağış yağacağı gözlənilir. Bu barədə Mətbuat Azar Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, əsasən Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Qazax, Gəncə, Mərkəzi Aran, Qarabağ və Şərqi Zəngəzur zonasının bəzi yerlərində yağıntıların intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə sulu qara keçəcəyi ehtimalı var. Qərb küləyinin ara bir saniyədə 15-20 metr, bəzi yerlərdə ara bir saniyədə 23-28 metr, onunda ayrı-ayrı yerlərdə ara bir saniyədə 30-35 metrədək güclənəcəyi gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı inərək, Aran rayonlarında gecə 15-19 dərəcə isti, gündüz 23-28 dərəcə isti. Dağlıq rayonlarda gecə 3-8 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacağı gözlənilir. Çaylarda sululuğun artacağı Balakən Şəki bölgəsinin ərazisində axan Çetex çay, Şinçay, Kürümkiçay, Oğuz Qəbələ bölgəsinin Göyçay, Girdimançay, Quba Qusar bölgəsinin Vəlvələçay, Qaraçay, Daşkəsən Gədəbəy və Gəncə Qazaq bölgəsinin Əsrikəçay, Gəncəçay, Qaburçay, Qarabağ və Şərqi Zəngəzur bölgəsinin Görançay, Quruçay çaylarında qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir. Bakıda və Abşeron yarımadasında isə sentyabrın 9-dan 10-u gündüzədək fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli intensiv olacağı ehtimalı var. Proses güclü küləklə müşahidə olunacaq. Küləyin güclənməsi ilə əlaqədar əhalinin ehtiyatlı olması tövsiyə olunur. Belə ki, sentyabrın 10-u səhərdən 11-ü gündüzədək şimal-qərb küləyinin saniyədə 18-23 metr, ara bir saniyədə 25-30 metr, onu da səhər və gündüz bəzi yerlərdə ara bir saniyədə 33-38 metrədək şiddətlənəcəyi gözlənilir. Havanın temperaturu 5-8 dərəcə aşağı inərək gecə və gündüz 16-21 dərəcə isti olacağı gözlənilir.